Salam, hörmətli dinləyicilər. Bugün mən sizə güvən nəşrlərinin keçirdiyi Sınaq 11 imtahanının riyaziyyat suallarının izahını verəcəm. Diqqətlə qulaq asın. 61-ci sual. Bir nöqtədən çəkilən 3 şüa bir müstəvi üzərində yerləşir və bu şüaların ikisi perpendikulyardır. Üçüncü şüanın perpendikulyar olan şüalar ilə əmələ gətirdiyi kör bucaqların fərqi 40 dərəcə olarsa, bu bucaqlardan böyüyünü tapın. Demək ki, birinci biz şəkli çəkək. Deməli, burada ikisi perpendikulyar. Bura x desək, bura y desək, ikisinin bu bucaqların fərqi, yəni kör bucaqlar əmələ gətirir. X y bərabərdir 40 dərəcə. X plus y isə 3-ünün cəmi 360 dərəcə olduğu üçün 360-dan 90 çıxanda qalır 270. Deməli, cəmi 270, fərqi isə 40 dərəcədir. Bu bucaqlardan böyüyünü tapın dediyi üçün alt-alta toplasa 2x bərabərdir 310, x də bərabərdir 312-yə bölsək isə 155 dərəcə olur. Deməli, böyüyü olur 155 dərəcə. Cavab oldu D bəndi. 62-ci sual. X-in hansı qiymətində 2 vur 4 üstü x ifadəsinin qiyməti 64-ə bərabərdir? Deməli, 2 vurulsun 4 üstü x bərabərdir 64 yazırıq. 2 vurulsun 4'ü yazırıq 2 üstü 2x kimi. 64'ü isə yazırıq 2 üstü 6 kimi. Əsaslar eyni olanda qüvvət üstləri toplandığı üçün 1 üstə gəl 2x bərabərdir 2 üstü 6. Buradan isə alırıq ki 1 plus 2x bərabərdir 6. 2x bərabərdir 5. X də bərabərdir 2/5. Deməli, cavab olur 2/5. 63-cü sual. Verilən qrafik aşağıdakı funksiyalardan hansının qrafiki ola bilər? Demək ki, burada x-in qiyməti x olduqda, x2 olduqda funksiyanın qiyməti 0-a bərabərdir. Burada isə cavablarda baxdığımız zaman görürük ki, x-a 2 qoyduqda yalnız D bəndində x2 olduqda, çünki y bərabərdir ln 2 çıx 1 dedir ln 1, bu isə 0-a bərabərdir. Loqaritm y əsasdan 1 eləyir 0 olur. Həqiqətən də x-in 2 qiyməti də 0-a bərabər olur. Ona görə cavab olur D bəndi, yəni 63 D bəndi. 64-cü sual. 4, 7, 10 və s. ədədi silsilənin 100-ə bərabər olan həddin nömrəsini tapın. Ədədi silsilədə biz bilirik ki, ümumi hədd üstürə A-ın bərabərdir. A1 üstə gəl n-1 vur D-yə bərabərdir. İndi 100-ə bərabər olan həddin nömrəsi, yəni A-ın burada 100-dür. A1-imiz 4-dür. D-miz isə görürük ki, 3 artıb. D-miz isə silsilə fərqi isə 3-ə bərabərdir. O zaman yerinə qoysaq düsturda 100 bərabərdir. 4 üstə gəl 3 vurulsun n-1. Buradan isə alırıq ki, 3 vurulsun n-1 bərabərdir 100 çıx 4, 96. n-1 bərabərdir 96 bölü 3 edir 32. n də bərabərdir 33. Deməli, 33-cü həddi 100-ə bərabər olacaq. Yəni, cavab A bəndi 33. Sonra 65-ci sual. Ax kub plus x kvadrat üstə gəl b üstə gəl 3 vurulsun x üstə gəl 1 və 2x kvadrat üstə gəl 2x plus 3 çox hədlərin cəmi x kvadrat plus 4 2 hədlisi olarsa, A və B parametrlərin A-sını tapın. Deməli, bunları biz toplasaq, alarıq ki, burada ax kub plus 2x kub bilir A üstə gəl 2 vurulsun x kub, sonra üstə gəl x kvadrat b plus 3 vur x ilə 2x'i toplasaq, b plus 3 plus 2 edir, b plus 5 vurulsun x, 1 ilə də 3 toplasaq eləyir 4. Bərabərdir x kvadrat üstə gəl 4-ə. Deməli, buradan x kvadrat üstə gəl 4.
İndi görürük ki, burada bu hissələr sağ tərəfdə yoxdur. Bu çoxhəllərin bərabərlik şərtinə görə onda burada a plus 2 0 olmalıdır ki, x kub olmasın. Və buradan da a bərabərdir -2. Sonra b plus 5 bərabərdir 0. Çünki burada sağ tərəfdə x və x kubu yoxdur. Demək ki, onların əmsalları sağda 0 olub. Ona görə buradan da b bərabərdir -5 yazırıq. Bunların hasilini soruşduğu üçün isə a vur b, -2 vur -5. Bu da olur o. Cavab yəni a bəndi 10. 66-cı sual. Ucları 2, 8 və B6, -4 nöqtələri olan parçanın orta nöqtəsinin koordinatlarını tapın. Parçanın orta nöqtəsinin koordinatlarını tapanda bilirik ki, uc nöqtənin koordinatlarını toplayıb 2-yə bölmək lazımdır. Yəni 2 üstəgəl 6 bərabərdir 8 bölü 2, 4. Y isə bərabərdir 8 üstəgəl -4 bölü 2. Bu deyilir 2. Yəni cavab olur 4, 2. C bəndi. Sonra 67-ci sual. Çevrə üzərində qeyd olunmuş nöqtədən deyir. Çevrəni çəkirik. Nöqtəni götürsək. 2 perpendikulyar və bərabər vətər çəkilib. Demək ki, vətərlər perpendikulyardırsa, onda onların əmələ gətirdiyi bucaq diametrə söykənmiş olur. Çünki bilirik ki, 90 dərəcəli bucaq diametrə söykənmiş olur. Onda burada bu vətərlərin uzunluqları cəmi bərabər olduğu üçün bunların hər birisinə a yazsaq, a üstəgəl a bərabərdir 6 kökdə 2. Buradan a bərabərdir 3 kökdə 2. İndi a 3 kökdə 2 isə onda elə a-sı diametr olur. Bərabər yanlı düzbucaqlı üstbucaqda isə a-sı kvadrat bərabərdir yaza bilərik. 3 kökdə 2-nin kvadratı üstəgəl 3 kökdə 2-nin kvadratı. Bu da bərabərdir 18 üstəgəl 18, 36. A-sı bərabərdir 6. Bunu birbaşa da yaza bilərik ki, bərabər yanlı düzbucaqlı üstbucaqda hipotenuz katetin kök altı 2 mislidir. Katetimiz də 3 kökdə 2 olduğu üçün 3 kökdə 2 vur 3 kökdə 2 bərabərdir 6. Yəni cavab D bəndi oldu 6. 68-ci sual. AB diametr olarsa şəklə əsasən çevrənin radiusunu tapın. Demək ki, çevrənin radiusunu tapmaqdan ötürü biz burada iki nöqtə arasındakı məsafə düsturundan istifadə edəcək. Yəni AB bərabərdir kök altında 9 çıx 1-in kvadratı üstəgəl 17 çıx 2-nin kvadratı. Bu isə bərabərdir 8-in kvadratı üstəgəl 15-in kvadratı. Bu da 64 plus 225. Bu hissəlik kök altında 289. Yəni cavab olur 17. Radius 17 bölü 2. 8,5 alırıq. Yəni cavab D bəndi 8,5. 69-cu sual. Qarşılıqlı tərs A və B ədədlərinin cəmi 14-ə bərabər olarsa, kökdə A plus kökdə B cəmini tapın. Deməli, qarşılıqlı tərs ədədlər olduğu üçün bunların hasili 1-ə bərabərdir. Cəmi isə 14-ə bərabər. Bizdən soruşur kökdə A plus kökdə B cəmini tapın. Biz müxtəsər Roma düsturuna görə A plus B cəmini yaza bilərik. Kökdə A plus kökdə B-nin kvadratı çıxılsın, 2 vurulsun kök altında AB. Bunların hasili. Bu isə bərabərdir 14-ə. İndi bizdən kökdə A plus kökdə B cəmini soruşsun, yazırıq. Kökdə A plus kökdə B-nin kvadratı çıxılsın, 2 vurulsun. AB 1 olduğu üçün elə bu 2 olur, bərabərdir 14. Buradan alırıq kökdə A plus kökdə B bərabərdir 16. Yəni kvadratı 16 olur. Buradan da alırıq kökdə A plus kökdə B bərabərdir 4. Yəni cavab olur C bəndi 4. 70-ci sual. Kosinus x vurulsun sinüs 10 dərəcə çıxılsın sinüs x vur kosinus 10 dərəcə ifadəsini sadələşdirin. İki bucağın fərqinin sinusu düsturuna görə, yəni sinus alfa çıx beta bərabərdir. Sinüs alfa vur kosinus beta
çıx kosinus alfa vur sinus beta. Bu düstura görə elə ki burada alfanın yerində 10 dərəcə durub, betanın yerində isə x durub. Betanın x'in yerində beta, burada da alfa. Deməli onda bu əslində sinus 10 dərəcə vur kosinus x, çıx kosinus 10 dərəcə vur sinus x-dir. Bu isə öz növbəsində bu düstura görə sinus 10 çıx x, 10 dərəcə çıx x-in açılışı olur. Yəni cavab burada olur B bəndi, sinus mötərizə 10 dərəcə çıx x. Cavab oldu B bəndi. 71-ci sual. Düzgün M bucağının bir xarici bucağının bir daxili bucağının nisbətini tapın. Düzgün M bucağının bir daxili bucağı 180 vurulsun, M-2 bölünsün N-dir. Bir xarici bucağı isə 360 bölü N-ə bərabərdir. İndi bir xarici bucağının bir daxili bucağının nisbətini soruşduğu üçün 360 bölü N-i böləcək 180 vur M-2 bölünsün N-ə. Burada isə 360 bölü sürət məxrəcin yerində isə 180 vurulsun M-2. N-lər burada ixtisar gedir. 360-la da 160 ixtisar gedir. 360-la da 180 ixtisar gedir. Burada demək 360-ın 180 ixtisar gedən zaman qalır 2 bölünsün M-2. Yəni cavab Y bəndi 2 böl M-2 almış oluruq. Sonra 72-ci sual, limit sualı. Burada n böl sonsuzluq yerinə gətirib qoysaq 6 çıxılsın. 4 böl sonsuzluq. 4 böl sonsuzluq ədədi sonsuza bölündə 0 olduğu üçün 6 çıx 0 cavab olur 6. Yəni cavab Y bəndi 6 olmuş olur. 73-cü sualda isə düzbucaqlı hissənin daxilinə çəkilmiş çevrə bu hissənin kiçik katetini 6 cm-lik və 14 cm-lik hissələrə bölür. Böyük katetini tapın. Deməli 6 və 14 deyirsə bura olur 6, bura olursa 14. İndi çevrə xərcinə götürmüş nöqtədən toxunma nöqtələrinə qədər məsafələr bərabər olsun. Burada olur 11. Bu nöqtələri də lap qeyd eləsək, M, N, K desək, deməli BM 14 olduğu üçün BK da 14 olur. AM 6 olduğu üçün AN da 6 olur. Buraya isə XX desək, o zaman bizdən soruşub böyük katetini tapın. Pifagor teoremə görə yaza bilərik ki, 14 plus 6, 20-nin kvadratı, katetlərin kvadratları cəmi hipotenuzun kvadratına bərabərdir. 20-nin kvadratı üstə gəlir 6 plus x-in kvadratı bərabərdir 14 plus x-in kvadratı. Bu isə 400 bərabərdir. 400 üstə gəl 36 plus x kvadrat üstə gəl 12x. Bu da bərabərdir 196 üstə gəl x kvadrat üstə gəl 28x. Buradan isə x kvadratda gedir 36, 28-dən 12 çıxsaq 16x bərabərdir. 436-dan da 196 çıxsaq 240 qalır. X isə bərabərdir olur 240-ı da 16 böləndə 15. Onda böyük katet olur. Deməli, AB kateti 20-dir. Böyük katet isə AC 6 üstə gəl 15 alırıq 21. Deməli, cavab olur A bəndi 21. Digər sual 74-cü sual. Müstəvini kəsməyən parçanın orta nöqtəsindən müstəviyə qədər məsafə 6 cm-dir. Bu parçanın bir ucundan müstəviyə qədər məsafə 2 olarsa, digər ucundan müstəviyə qədər məsafə neçə santimetr olar? Deməli, müstəvini kəsməyən dediyi üçün müstəvini də biz bu formada götürsək, sonra buradan müstəviyə qədər məsafələri çəksək, sonra yazırıq burada A nöqtəsi, B nöqtəsi, bu da deyək ki, M də orta nöqtəsidir. Bura qədər məsafə 2, orta nöqtəsinə məsafə M1, 6,
Digər ucundan müstəviyə qədər məsafə nə qədərdir onu soruş. Burada gördüyümüz kimi biz trapez alırıq. Trapeziyanın da orta xətti oturacaqların cəminin yarısıdır. Yəni burada M1 orta xətt olur. Ona görə 2 üstəgəl x bölü 2 bərabərdir 6. Buradan da x bərabərdir alırıq 10. 12 çıx 2 10. Deməli cavab olur 10. Digər ucu müstəvidən 10 sm məsafədə yerləşir. Cavab oldu 10. 75-ci sual. Tərsinin 16%-nə bərabər olan adi kəsirin sürəti 2 olarsa məxrəcini tapın. Tərsinin 16%-nə bərabər olan. Deməli ki, adi kəsirin sürəti 2-dir. 2 böl A. Tərsi nə olur? A böl 2. Bunun da 16%-nə bərabərdir. Yəni %16-sına. Buradan da 2 ilə bu iqtisad getsə, deməli, burada alırıq ki, 8A bölü 100. Buradan da alırıq ki, 8A kvadrat çarpaz vursaq 2-ni 100'ə, A-nı da 8A'ya vursaq, 8A kvadrat bərabərdir 200. Buradan da A kvadrat bərabərdir 25 alarıq. A da bərabərdir 5. Deməli, adi kəsirin sürəti 2 olarsa, məxrəci olur 5. Cavab 5 olmuş olur. 76-cı sual. Diaqonalı 24 cm olan düzbucağının tərəflərinin orta nöqtələrini ardıcıl birləşdirməklə alınan dördbucağının perimetrini tapın. Deməli ki, düzbucağının diaqonalı verib 24. Düzbucağının diaqonalları bilirik ki, bərabərdir. Orta nöqtələrini birləşdirməklə dediyi üçün, o zaman tərəflərin orta nöqtələrini birləşdirdiyimiz zaman burada belə bir dənə parallelogram almış olacaq. A, B, C, D, M, N, K, P. Burada isə aldığımız M, N, K, P dördbucaqlısı romb olur. Çünki A, B, C üçbucağında M-in orta xətt olur. Çünki orta nöqtələrini birləşdirməklə dediyi üçün. Orta nöqtələrini birləşdirdiyimiz zaman burada elə MNKP olur romb. Bu da üçbucağın da orta xətti oturacağı paralel olub onun yarısına bərabərdir. Burada isə diaqonallar 24-ə bərabər olduğu üçün onda bu rombun tərəfi olur 12. Onda PMNKP bərabərdir 4 vur 12, çünki tərəflər 12 olur. Buradan isə alırıq perimetr 48. Yəni cavab oldu 48. 77-ci sual. Kök altında P çıx 2 üstə gəlib 5 çıx P üstü mənfi üstə bir ifadəsinin mənası varsa, P-nin ala biləcəyi natural qiymətlərin cəmini tapın. Biz bilirik ki, kök altı ifadədən mənası olması üçün P çıx 2 böyük bərabərdir 0. Bu da həqiqi üstü qüvvətlidirsə, üstü mənfi kəsr ədəddirsə, onda əsas 5 çıx B ciddi böyükdür 0. Buradan alırıq P böyük bərabərdir 2. Buradan isə alırıq ki, P kiçikdir 5. Və bunların da kəsməsi olur. P daxildir 2, 5. Yarım intervalı. Burada isə naturallər olacaq 2, 3, 4, başqa da almır. Bunların da cəmi 2 üstəgəl 3 üstəgəl 4. Bu dedik cavab 9. Yəni cavab oldu 9. 78-ci sual. Z bərabərdir 4 çıx 2 i kompleks ədədinin qoşması ilə hasını tapın. Qoşması 1, 2 bunu olacaq 4 plus 2. Bunları isə bir-birinə vursaq 4 plus 2 i ilə 4 minus 2 i-ni bir-birinə vursaq, bu deyilir 4 vur 4 a plus b, a minus b müxtəsər məcüsünə görə yazsaq 16 çıx 4 i kvadrat, i kvadrat da mənfi 1 olduğu üçün 16 çıx 4 vur mənfi 1, bu isə bərabərdir 20. Yəni cavab olur 20.
İndi gəldi ətraflı yazı tələb edən sualların həllinə. Deməli, 79-cu sual. 4 sinüs kvadratika çıx 8x sinüs x üstə gəl 3 bərabər 0 tənliyini həll edin. Bunun üçün sinüs x-ə bir dənə t desək və kvadrat tənlik kimi həll etsək 4t kvadrat çıx 8t üstə gəl 3 bərabərdir 0. Bunu isə köklərini tapsaq, diskriminanta görə tapsaq, diskriminantsız da tapa bilərik, ya yaxud da vuruqlara ayıraraq tapa bilərik. Biz burada vuruqlara ayıraraq tapaq. Deməli, 4t-ni yaza bilərik. 2t, 3, 1. Burada mənfi 2, mənfi 2 olacaq. Çünki çarpaz vurub toplayanda mənfi 8 olmalıdır. 2t çıx 3 vurulsun. 2t çıx 1 bərabərdir 0. Buradan isə 2t çıx 3 bərabərdir 0. T bərabərdir 2-də 3. 1,5. 2t çıx 1 bərabərdir 0. T də bərabərdir 2-də 1. Sinüs x 1,5 ala bilməz. Bu ödəmədi. Bunu qoyduq. Sinüs x bərabərdir 2-də 1 isə ala bilir. Sinüs x də 2-də 1 alır. 30 dərəcə. Bunu da həll olur. Mənfi 1 üstü k. Pi bölü 6 plus pi k. Buradan isə k daxildir z. Yəni cavab olur mənfi 1 üstü k. Pi bölü 6 plus pi k. Sonra 80-ci sual. 80-ci sualda deməli deyir ki, cəmi 45 olan x və y ədədlərini uyğun olaraq 60% və 30% artda cəm 40% artar. Demək ki, onda yazırıq x plus y bərabərdir 45. X-i 60% artırsaq, x plus 0 onda 6x belədir 1,6x. Y-i 30% artırsaq, y üstə gəl 0 onda 3y belədir 1,3y. Onda alırıq ki, buradan 1,6x üstə gəl 1,3y. 45-in deyir ki, artıda cəm 40% artır. Yəni 45-in də 40%-ni tapsaq, bölü 100, bu da edir 18. 45 plus 18, bunu da üzrə 45 gəlsək, deməli olur 63. Bu tənliklər sistemini həll edib, y-i tapmalıyıq. Birinci tənlik x plus y bərabərdir 45 yazıb, ikinci tənliyin hər tərəfini 10-a vursaq, 16x üstə gəl 13y bərabərdir 630. Buradan birinci tənliyin hər tərəfi mənfi 16-ya vursaq, mənfi 16x çıx 16y bərabərdir 45 vur mənfi 16. Buradan da 16x plus 13y bərabərdir 630. Alt-alta toplasaq, alırıq ki, mənfi 3y bərabərdir 45-də 16-ya vursaq, edir mənfi 720. Sonra alt-alta toplasaq, mənfi 720 plus 30 edir mənfi 90. Y də bərabərdir 30 almış olur. Yəni cavab 30 oldu. 81-ci sual. Müəyyən temperaturlu cismin A dərəcə Selsi temperaturlu soyuducuya qoyulduqda T anındakı T dəqiqə sonra temperaturunu Selsi dərəcə ilə T bərabərdir A plus 27 vur 3-dür mənfi 0,5 funksiyası ilə modelləşdirmək olar. 20 dəqiqə sonra bu cismin temperaturu 19 dərəcə Selsi olarsa, soyuducuya qoyulduqda ən az neçə dəqiqədən sonra temperaturu 13 dərəcədən kiçik olar. Deməli, ilk növbədə biz burada A-nın qiymətini tapmalıyıq. A-nın da qiymətini verdiyi üçün biz burada yaza bilərik ki, deməli, temperatur 19 dərəcə oldu. 19 dərəcə bərabərdir A üstə gəl 27 vurulsun 3-dür mənfi 0,5. 20 dəqiqə dediyinə görə T-ni yerinə 20 yazırıq. Buradan isə alırıq ki, 19 bərabərdir A üstə gəl 3-dür 3 vurulsun 3-dür 0-dan mənfi 0,5 20-yə vursaq mənfi 1 eləyər. Buradan da 19 bərabərdir A üstə gəl 3-dür 3 vur 3-dür mənfi 1. Bu da 9 eləyir. A bərabərdir 10. Deməli, A-nın qiymətini tapdıq. Onda indi deyir ki,
T bərabərdir. Onda biz T'nin A'nın qiyməti yerinə qoysaq 10 üstə gəl 27 vurulsun 3'dür mənfi 0,5 T. Deyək temperatur 13 dərəcədən kiçik olar. Yəni kiçikdir 13 yazırıq. Burada isə yazırıq ki 27-ni yazır 3'dür 3 vurulsun 3'dür mənfi 0,5 T kiçikdir 13 çıx 10 elədir 3. 3'də əsaslar eyni olduğu üçün üstlər toplananda 3 çıx 0,5 T kiçikdir 3'dür 1. Buradan da alırıq ki, əsas 1-dən böyük olduğu üçün üstü bərabərlərdə əsas 1-dən böyük olduqda işarə ilə olduğu kimi qalır. Yəni 3 çıx 0,5 T kiçikdir 1. Buradan da alırıq ki, mənfi 0,5 T kiçikdir mənfi 2. Bunu da hər tərəfini mənfi 0,5'ə bölsək T böyükdür 40 alırıq. Burada ən az dediyi üçün cavab olur T bərabərdir 41. Yəni 41 dəqiqə sonra temperatur 13 dərəcədən kiçik olar. Cavab oldu 41. 82-ci sual. Tərəfi 25 cm olan rombun diagonallarından biri 30 cm olarsa, daxilə çəkilmiş çevrənin radiusunu tapın. Deməli, şəklimiz bu formada olacaq. ABCD rombu verilib. Diagonalları 1-2 rombun diagonalları 90 dərəcəli bucaq altında kəsişir. Və bu da olacaq daxilə çəkilmiş çevrənin radiusu. Tərəfi də 25 verib. Rombun diagonallarından biri 30 olarsa, biz bilirik ki, rombun diagonalları kəsişir və kəsişmə nöqtəsində yarıya bölünür. Onda BD diagonalı 30 olarsa, onda bu 10 nöqtəsi kəsişmə nöqtəsi olur. BO bərabərdir, olur 15. Bura olur 15. İndi bu düzbucaqlı üçbucaqdır. Düzbucaqlı üçbucağın hipotenuzu 25'dir. Katetin biri verib 15. OS katetini tapırıq. Çünki Pifagor termindən istifadə edib buradan OS katetini tapmalıyıq ki, bu radiusu tapa bilir. Onda OS kvadrat bərabərdir 25'in kvadratı çıx 15'in kvadratı. Bu da 25 çıx 15 10. 25 plus 15 40. 400. Buradan da alırıq ki, OS bərabərdir 20. Deməli, OS də oldu 20. İndi düzbucaqlı üçbucaqda katetləri verib, hipotenuz verib. Elə ki, bu radius hipotenuza çəkmiş hündürlük rolunu olur. Düzbucaqlı üçbucaqda hipotenuza çəkmiş hündürlük katetlərin hansı bölünsün hipotenuz edir. İndi burada katetlərin də biri oldu 15, biri oldu 20. Bu da bölük hipotenuza. Bu da 25'e 5'dən ixtisar gedəndə 25 vur 20 bölü 25. Bu da qalır 3 vur 4 12. Yəni cavab olur burada 12. Keçirik 83-cü sual. Y bərabərdir 5x-4 və y bərabərdir 2x plus 8 düz xətlərin kəsişmə nöqtəsindən keçən və y bərabər 2 düz xəttinə perpendikulyar olan düz xəttin tənliyini tap. Birinci biz bu birinci və ikinci düz xəttin kəsişmə nöqtəsinin koordinatlarını tapaq. Onun üçün bunları bir-birinə bərabərləşdirsək 2x plus 8. Buradan alır ki 3x bərabərdir 12, x də bərabərdir 4. X-i 4 tapıb birinci və yaxud da ikincidə yerinə qoysaq 5 vur 4 çıx 4, bu da edir 16. Deməli, birinci bu düz xətlərin kəsişmə nöqtəsinin koordinatları oldu 4, 16. Yəni, bu nöqtədən keçən və bu düz xəttə perpendikulyar. Düz xətlərin də perpendikulyarlıq şərti bucaq əmsalları hansı mənfi 1-ə bərabərdir. Yəni, 2 vur k bərabərdir mənfi 1, k bərabərdir mənfi 2-də 1. Yəni, bizim düz xətti tənliyi yazsaq kx plus b, k-nı tapdıq, mənfi 2-də 1. Yerinə qoysaq, mənfi 2-də 1x üstə gəl b. B-nin qiymətini isə bu A4, 16 nöqtəsindən keçdiyi üçün y-in yerinə 16, x-in yerinə 4 qoyub b-nin qiymətini tapaq. 16 bərabərdir, mənfi 2-də 1 vur 4 üstə gəl b. Buradan da b bərabərdir, deməli, 16 plus 2, 18. Onda bizim tənliyimiz oldu. Y bərabərdir. Mənfi 2-də 1x üstə gəl 18. Yəni, y bərabərdir 2 düz xəttinə perpendikulyar olub və kəsişmə nöqtəsindən keçən yuxarıdakı
5 küçük 4 və 2x plus 8-in kəsişmə nöqtəsindən keçən düz xəttin tənliyi mənfi 2-də 1x plus 18 olmuş olur. 84-cü sual. A2 23 nöqtəsindən keçən və y bərabərdir x kvadrat çıx 6x plus q parabolasının təpə nöqtəsinin ordinatını tapın. Birinci biz burada q-nin qiymətini tapmalıyıq. Onun üçün x-a 2y-ə 23 versək, 23 bərabərdir 2-nin kvadratı 6 vur 2 üstə gəl q. Buradan isə 23 bərabərdir 4 çıx 12 üstə gəl q. Q isə bərabərdir 4 çıx 8 23 4 çıx 12. Elə də mənim 8 sola keçsək 31. Deməli q oldu 31. Onda y bərabərdir x kvadrat çıx 6x plus 31. Bunu isə biz yaza bilərik ki x çıx 3-ün kvadratı üstə gəl 9, bu da 22 almış oluruq. Burada təpə nöqtəsinin koordinatları olur 3, 22. Bunu düsturla da tapa bilərik. Təpə nöqtəsinin apsisi olurdu mənfi b böl 2a. B'miz burada mənfi 6'dır. A'mız isə 1'dir. Buradan aldıq 3. Təpə nöqtəsinin ordinatı isə 4ac çıx b kvadrat böl 4a'dır. İndi A'mız 1'dir. C'miz 31'dir. B'miz mənfi 6'dır. Mənfi 6'nın kvadratı dönsün 4 vur 1. Bu isə bərabərdir. Deməli 4 vur 31 124 çıx 36 böl 4. Bu isə edir 88 böl 4 22. Yəni düsturla da tapa bilərdik. Cavab oldu 3 22. Bizdən burada ordinatını soruşur. Yəni cavab olur 22. Apsisi lazım deyil. Çünki ordinatını soruşur. Təpə nöqtəsinin ordinatını. Ona görə cavab 22 götürmüş oluruq. 85-ci sual. Alfa müstəvisi üzərində yerləşən ABC üçbucağının C düzbucaq təpəsindən bu müstəviyə CD hündürlüyü qaldırılmışdır. Şəklə əsasən D nöqtəsindən AB parçasına qədər məsafəni tapın. D nöqtəsindən AB parçasına qədər məsafə deyilsə, onda D nöqtəsindən AB-yə perpendikulyar düzxət parçası çəkməliyik. Yəni buradan bura qədər olan məsafə buna perpendikulyar olmalıdır. O zaman mən bu C-dən bu nöqtəyə də düzxət parçası çəkməliyəm. Və burada gördüyümüz kimi buna bir dənə H desək, bu CH AB-yə perpendikulyar olmalıdır. Çünki 3 perpendikulyar haqqında teoremə görə məsafə deyilsə buna perpendikulyar olsa, maillə AB parçası perpendikulyarsa, onda DH mailinin proyeksiyası olur CH. CH da AB-yə perpendikulyar olmalıdır. Oturacaqsa ABC düzbucaqlı üçbucaqdır. Onda bu düzbucaqlı üçbucağın nə olmuş olacaq? Hündürlüyü. Düzbucaqlı üçbucağın hündürlüyünü tapmaqdan ötürü də AB hipotenuzunu tapmalıyam. O zaman yazırıq ki, burada AB kvadrat bərabərdir 4 kökdə 5'in kvadratı üstə gəl 2 kökdə 5'in kvadratı. Bu da edir 4 kökdə 5'in kvadratı 80 üstə gəl 20. Bu isə 100'ə bərabərdir. Buradan da AB tapırıq 10. Deməli, hipotenuz 10'dur. Onda CH hündürlüyü hipotenuza çəkmiş hündürlük 1-2 katetlərin hasili bölünsün hipotenuzdur. Yəni 4 kökdə 5 vur 2 kökdə 5 böl 10. Bu isə edir 80 4 vur 2 8 vur 5 40 daha doğrusu. 8 vur 5 40 eləyir. 40'ı da 10'a böldüğümüz zaman cevap olur 4. Yani bu H4. Onda buradan DC perpendikulyarı kaldırılıbsa DC bu müstəviyə perpendikulyar olduğu üçün onda bu müstəvi üzərindəki hər bir düz xəttdə də perpendikulyar olur. Yəni burada DCH da düzbucaqlı üçbucaq olur. Onda DH kvadrat bərabərdir DC kvadrat üstə gəl CH kvadrat. DC kvadratda 12, DC də 12'də 12'nin kvadratı üstə gəl CH da 4'ün kvadratı. Bu da bərabərdir 144
üstəgəl 16. Bu isə edir 160. Bundan da biz kök alsaq, kökün altında 160 yazsaq, 160 isə yaza bilərik 16 vur 10 kimi. Bu dedik 4 kökdə 10. Yəni cavab olur 4 kökdə 10. Beləcə sualların sonuna gəlib çatdıq. Hər birinizə təşəkkür edirik diqqətlə qulaq asdığınız üçün. Belə videoların davamlı olması üçün kanala abunə olaraq şərh bölməsində şərh yazaraq bizə dəstək ola bilərsiniz. Əvvəlcədən hər birinizə öz təşəkkürümü bildirirəm. Sağ olun, növbəti imtahanlarda sizə uğurlar arzulayıram.